olubdur. Biz də gəlib yerləşmişik. Özləri də bir hamınız da bilirsiniz ki, biz icazəsiz heç bir yerə, heç bir şəxs istəyir, qaşını istəyir, yerdir, girə bilməz. Kiminsə, kimlərinsə icazəsi olursa ki, biz buraya girmişik, öz başına girməz. İndi hamısı da siz təkib, qoyub qıraqda. Biz də qaraqın icazəsi. Qanunsuz girəndə bəs buranın saxı qoxusu, buranın baxalı, hara baxalı. Məhmədova Gülmarə, mən də 7 ildir burada yaşayırıq, sabah sizi yerləşdirib, yoldaşlarımız orada işləyib, yaşamışıq. İndi də gəldilər qaçqınları, 9 ailə qaçqın var idi. Onları pulla təmin elədilər, kompensasiya verdilər. Biz gedib soruşduqsa, onlar gələndə, İsra'dan nümayəndələr gələndə soruşduqsa ki, bəs biz, siz yerlər, dedilər, yaxşı olacaq. Sizə də nə edəcək, yaxşı olacaq, biz bilmirik, başlarından elədilər, sağlamdılar. İndi də gəldilər, biz binada yaşaya-yaşaya, gəldilər, tuturlar. Mən iki uşağımla binada, yaşayış binasında olurlar, binanın yarısını tuturlar. Mənim uşağım içərdə ağladı, çox biz vəziyyətə qaldı. Mənim uşağım burada kesilsəydi qorxudan, kim ona cavab verərdi? Yaşaya-yaşaya binanı tuturlar başımıza. İndi də gəliblər, deyirlər ki, çıxın, hara çıxın bilmirik. Deyirik, yerimiz, yurdumuz yoxdur, bizə nə edəcək, binamız, bizə nə edəcək, kompensasiya verir, köməkli gelir. 29 qaçqından əlavə 15 tane yerli qalmışıq. İndi də gəliblər polislə, biz icra nümayəndəsindən soruşdum ki, bəs biz içində yaşasaq da uçurdaqsın. Dedi, yaşasan da, mən tədbirimi görəcəm, formu gətirəcəm, həkimimi gətirəcəm, polisimi gətirəcəm, sizi köçürdüm, məcbur uçurdadım başınıza. Elədilər də, uçurdular başıma. Binanın yarısını uçurdular, mən içərdəki uşaq. Qonşular gedib deyib ki, içərdə gəlin, içərdədir uşaqla. Ondan sonra kranı da saxlayıblar. Biz kömək istəyirik, prezidentimizdən kömək istəyirik, ondan xahiş edirik, bizə köməklik eləsin. İki dənə övladı saxlayıram, oğlan övladıdır, ikisi də oğlan uşağıdır, gələcəyin əskərləridir. Xahiş edirəm, mənim uşaqlarımı çölə atmasın, bizə köməklik eləsin. Quliyev Cəmilə, İmişdir ayında. 97-dən gəlmişəm, 97-dən gələndə də kamerat çatır üstünü düşürüm, küçədə. 2001-də Hacı Bala müəllim məni bu Xətay heykəlinin arxasında görür. Oradan 5 nəfər içi ilə, mən 2 qızlarım, oğlum hamımız işləmişik. Bizi evdən təmin elətdirib, YK, icraya zəng edib, telegrama verib ki, bunları yerləşdirir. Məktub göndər. İndi o məktubu mənə vermirlər, oradan köçürdülər mən həmin o təmin olan yerdə. Köçürdüblər, indi yerləşmişəm bura, oradan da yerləşdirirəm. Mənim maşım vurur, yardım eləyən yox, köməklik eləyən yox, belə həqiqətə, burada insan yaşamaz. Kompozun içiyəm. Keçənlər mənə avqustda maşım vurdu, ondan sonra getdim, müdürək gördüm, mən işdən də çıxardım. Ki, davucu yararsızsan, hara getsin, mən hara getməliyəm, başıma dönəm, hara nə eləməliyəm. Burada insan yaşamaz, mışlarla, zəhərəcən, sıçanlarla, mışlarla yoldaşmayın. Belə şey olmaz, belə nüsü götür, neçə dəmə uşağım burada burnun, qulağım, ayağım dişləyəmmiş. Belə şey olmaz, xaiş eləyirəm, belə yalvarıram, ayaqlarına düşürəm, bizə köməklik eləsinlər. Bizə özləri nətər eləyir, bir padval versinlər, bir sığınacaq versinlər. Xaiş eləyirəm. 17-də bir canlıcı qoymuşum, bax, qışlı qollu gəlmişim, mən neçə eləyirəm, qışsız qolsuz gedim belə çıkmış deyəmə. Valla, erməni, iki dənə erməni çıxardırlar, gedirəm. Onlara yer verirlər, nətərcər, təmin edirlər, Azərbaycanlılar qalıb yersiz-yursuz. Maşın vurur, deyirlər bizi idi, get hara geçsin. O deyək adımızı işdən çıxardırlar ki, bu adam bir aydır bizdə işləmir. Xaiş eləyirəm, mehribanlar, İlham Əliyevdən xaiş eləyirəm, nətər deyirlər, belə bir ana kimi, 5 uşaqlı ana kimi. Xaiş eləyirəm, özü bizə bir sığınacaq, sığınacaq verməcə də bir kamizacı versin ki, yalvarıram bir ana kimi. Dirlənən kimi, nə deyirlər gedin, harada gedin, harada gedin, harada gedin, harada gedin, harada gedin, Deyir, indi bu saat Nizam Erdin müəllim də gələcək. Evləri çəkir. Evi deyir, sizi də məcburu deyir, tökücü kölə. Deyir, qorunuza nə alıb başlayıb, yüzdür, qorunuz. Nədir, polislə çıxın içəri. Nəyə görə, qadınlar nəyə görə salmalıdırlar? Bu ölməlidir. Qadınlar nəyə görə həkimə düşməlidir? Biz görür uşaqlarımızdır, harada qadınlar, harada qadınlar görür. Bu da rəbdən çox görürlər. Bəcənin prezidentin şurada xəbəri yoxdur. Qazaq rayonundan gəlmişik, 8 ildir bu ərazidə zavod bizi, elə bil, həm işə girmişik orada, zavod bizi burada, elə bil ki, yaşayış yeri verdi, yaşadı.
Sonra zavoddan yoldaşım xəstədir, pensiyaya çıxır. Özüm şəkər xəstəsiyəm, heç yerdən gəlirimiz yoxdur. İndi qaçqınları gəldilər, köçürdülər, yerli cəmaata deyirlər ki, biz bilmirik. Biz sizə baxmırıq, xar istəyirsiniz, gedin. Biz də məcbur olub, öz prezidentimizə müraciət edirik, bizi yerləşdirsin, nə bilim, istəyir kompensasiya versinlər, istəyir ev versinlər, istəyir. Yəni ki, baxsınlar bizə, bizə baxsınlar. Biz də bu, o oğlum əsgərlikdən gəlib, mən ona bir yer eləyə bir şey düzəldə bilmirəm. Aslan Bəyli kəndindən, erməni ilə sərhəd kəndindən. Problemimiz budur ki, keçə indi bu zavodda yaşayırıq biz. Zavodun işçisi olmuşuq. Məsələn, elə o vaxtdan da zavod özü çıxanda da dedi ki, sizi burada nə iləsə də olsa təmin eləyəcəklər. İndi bu icra hakimiyyətinin nümayəndəsi gəldi. Qaçqınlar köçürüləndə biz də maraqlandıq da. Dedi, indi hamı köçür, biz tozun altında nə deyər qalaq belə çox yerlərdə. Onlar bizə baxmadılar. Deyir, hala istəyirsiniz, gedin. Getdi, icra hakimiyyətinə qədər getmişik. Heç kəs bizə söz vermir. Amma iki aydır yaxşı deyib dururlar. Yoxsa biz indiyə kimi özümüzə bir çarə qalardıq. Məsələn, hara lazımdır, müraciət edərdik. İndi rəhbərimizdən xaiş edin. Bizi bir millət kimi, bizim bu işimizə baxsın. Get deyər, gedərik, qal deyər, qalarıq. Bizim osta getməyə yerimiz yoxdur. Budba tökülüb gəlib uçururlar. Hara gedəcəyimizi bilmirik. Bir nümayəndə göndərsin ki, bizi təmir eləsinlər. Bizim sıxınacaq yerimiz yoxdur. Biz Mehriban xanımdan sıxınacaq yer istəyirik. Tandarova Almaz. Yəni ki, mən Allah köməyimiz olsun. Mən də istəyirəm ki, mənim də evim olsun. Balalarımı saxlayım. Mən də istəyirəm ki, mənim hörmətli prezidentim bana kömək eləyə ki, mən də bu üç dənə balamı özümün evimdə böyüdüm, yekələndirəm. İstəmirəm ki, haradasa böyüdüm, kimisə qolun altında. Valla, o günü gəliblər, yaşadığım yeri başıma çıxırdılar. Yalvarıram, deyirəm ki, Osman olun sizə. Ağlama, nə ağlama? Yəni, mənim kömək eləyənim yoxdur, qurban olun. Atam rəhmətə gedirdi. Yəni, mənim duranam var, bir balamı da o saxlayırdı. Yəni, imkanım çatıb, bax, bu mənim bu qızım ikinci sinifə gedir, mən də elə təzə birinci sinifə gedir. Mən də istəyirəm ki, mənim hörmətli prezidentim, yalnız balalarıma görə köməkdarlıq eləsin ki... Bağışlayın qurbanı. Çöldə qalmışım bir söz. Görsünlər də? İmkan eləyənim yoxdur. Yəni kömək eləyənim yoxdur. Mən də istəyirəm ki, mənim də evim olsun, balalarımı gördüm. Mənim ailəm zavodda işləyir. Biz düz əməldə maaş vermirlər, özü də xəstə. Zavodda necə dəfə özündən gedirlər, polisiyə gətirdilər. Nə deyim, qurban olum sizə. Mən də hörmətli prezidentimlə istəyərəm ki, mənə köməklik eləsin. Mənə bir ya sığınacaq, ya nəsə də bir yoluna kömək eləsin mənə. Ona da böyük hörmətim var. Mən o qurban olum sizə. Bundan artıq nə deyim, nə deyim. Allah sizə kömək olsun, prezidentimə də kömək olsun. Yəni, sizdən xaiş edirəm ki, mənə kömək eləsin. Mən Zavadov Leyla, 98-dən ailə qurmuşam, vaxtında ilə. 2 ildə ailə nicahımız pozulubdur. 14 yaşında bir qızla qalmışam ortalıqda, sığınacağım oldu. Uşağım Laçın vətəndaşı ola-ola, nə icra hökumətinə deyirəm, deyir, mənlik deyil, qaçqın sayılmır. Qaçqın koma gedirəm, deyir, qaçqın sayılmır. Bəs mən onda kimə müraciət edirəm? Mən Azərbaycanın birinci xanıma, bir ana kimi, bir xanım kimi müraciət edirəm. Mehriban xanıma, İlham Əliyevə, seçkilər qabağı gəlb qolumuzdan tuturlar. Deyirlər, mən deyirəm, mən uşaqla hara çıxam, özümü öldürəcəm, yandıracam. Deyir, mümkün deyil. Polis gətirəcəm, hüquqlu qanunlarla sizin qolunuzdan tutub atacam çölə. Belə zorakçılıq var mı Azərbaycanda? Bəlkə bizim xəbərimiz yoxdur, amma prezidentimiz qanun qoyubdur. Kim haradasa bir çadır qurub, onu kompensasiyasız heç bir yerə atma yoxdur. Bəs onda bizdə niyə var? Mənim xəbərim yoxdur. Mənim şu an 6-ya getməyədi, amma mənim şu an 4-cü sinifdə qalıb 2 ildir. Çünki forma ala bilmirəm mən evladıma. Ağ qan, qırmızı qan xəstəliyi var. Mən heç bir yerdən köməyim yoxdur. Mən hara getməliyəm? Yol göstərin mənə.
Ölkə prezidentimizin xəbəri yoxdur. Bizi burada uçurdular, dağıdılar. Biz hara müraciət edirik, bizə baxmır. Hacı balam belə qəbuluna getdi, bizi qəbul eləmədi, qapısından qovdu. Mən hara gedim? Onda mən erməniyəm, siz Ermənistanlı, məni göndərsinlər Ermənistana. Hara gedim mən? Mənə bir yol göstərsin prezidentimiz. Xahiş edirəm, dönə-dönə. Bir ana kimi mənə kömək eləsinlər. Tək mənə yox, məndən başqa 15 ailə var burada. Yaşamağa bir yerim yoxdur. İndi də gəlirlər icra hakimiyyətinə, siyahı götürürlər. Deyirəm, siyahını niyə edirsən? Deyir, mən yağışda gəlib əziyyət çəkməmək üçün bu siyahını götürürəm. O yağışda əziyyət çəkməmək üçün siyahını indi götürürsən. Bəs mən balamı hara aparım? Bəs məni yağışlı gündə yola atır, mən hara aparım balamı? Mənə yol göstərsin. Möhtərəm prezidentimizdən çox-çox xahiş edirəm, bizə kömək eləsin, bizi nəzərə alsın. 15 ailənin çox uşaqlı var. Hara aparsın? Elə bir ailə var ki, sudur qalı balası var. Kirə götürmür onu. Neynəməliyik? Bizə bir yol göstərsin. Xahiş edirəm. Adiyyəti qurumlardan. Mən Novruzova Nazirə. Bizim rayonu, Moraviz kəndilərəm. Qaçqırıq. Bizim 10 ildir burada yaşayır. 3 dənə körpə nəvələrimdir, bir qızımdır. Bizə, nətər deyim, mən xalqımızın gözəl mehribanla, nətər deyim, belə xalqımızın gözəl mehribanı ilə müraciət edirik ona, xahiş edirik ona. Mənim bu, bütün bu qaçqınların hamısına, yerlər qaçqınlara baxdığı kimi bizə də baxsın. Bu 15 ailəyik, 15 ailənin heç birinə baxan yoxdur burada. Biz Azərbaycanın birinci xanımı, Mehriban xanımla müraciət edirik ki, xahiş edirik ki, bizə köməklik eləsin. Bizim başqa köməyimiz yoxdur. Mənim 3 dənə nəvəm var. Ona xəstə qızım var. Mən onu hara aparım çıxardım. Mən özümdəki yolda işləyib, nətər dərə, süpürgəsi işləyirəm özümdə. Mən sizdən xahiş edirəm, Mehriban xanımdan, prezidentimiz Heydar Əliyevdə, nətər deyim, İlhamdan xahiş edirik. Bizə köməkli yerəsin, bizə bir yol göstərsin, bizə bir nətər dərə, sığınacaq versin ki, biz də orada yaşayaq, öz körpə-körpə paralarımızı saxlayaq. 2 dənə gələcəyin əskəri var öftəmizdə. Onları saxlayaq, böyüdəkər, nətər dərə, gəlsin öz xidmətini eləsin. Gələcəyin balalarıdır. Biz necə eləyək? Bizə bir yol göstərsin. Bizə deyirlər ki, çıxın gedin buradan. Biz hara gedək? Mən özüm burada işləyirəm. Gedim rayona, deyir, çıx get rayona. Rayonda gedim mən nəyim? İş yox. Heç nə yoxdur. Körpə-körpə balalardır. Biz az susuz orada qıraq körpələrimizi. Traktor gəlib çıxır üstümüzə, deyir, bizlik deyil. Biz nətər eləyək? Bizə bir yol göstərsin də. Prezidentimiz, Mehriban xanım. Özü bütün xalqın qabaqda da seçkilər gəlir. Xahiş edirik, artıq dərəcədə. Bizə bir köməkli yerəsinlər. Yeriyev Aliyyəm, Beyləqan rayonu kəndində, Çəmənli kəndində. Gəlmişik, belə bir kasıbçılığın səbəbində gəlmişik, burada sübürgəçi işləyirik. Ona indi dirəniblər ki, çıxın bizi. Bizə dirəniblər ki, çıxın. 29 dənə qatqın var idi, ailəsi var idi. Onları çıxardıblar, bununla təmin eləyib çıxardıblar. Biz 15 ailəni deyirlər ki, sizi bir biz qabil eləmirik. İndi yəni sən Nizaməddin müəllim bizi Allahdır, özü də deyir ki, siz bizim adamımızsınız, siz bizim itkimizsiniz. Kömək eləyicik sizə. Hamba dedi, indi iş məhkəməyə minəndə bizə deyirlər ki, çıxın qırağa, çıxın qırağa. İndi polis gəlir tökülüb. İndi Nizaməddin müəllimin özü də buraya gəlir. Deyir ki, polisinə sizi üst qorana gətirəcək, həkim də gətirəcək. Kim nə qarsa, polis qüvvəsinin çıxardıcı qırağa sizi. Sizlik deyir, evinizi çürdücük başınıza. Biz deyirik, çıxmayacaq deyir. Qədib biz də prezidentimizdən, Mehriba xanımdan xahiş eləyirik, bizə kömək eləsin. Televizyon hökumətin birinci marini. Getdim yanına dedim, Nizaməddin müəllim, bu qədər milləti götürürsünüz. Bəs biz yeri, məni yerini saydınız, qızım qaçqın olsa da məni yerini götürürsünüz. Dedi ki, gedin arxayla oturun yerinizdə, siz də nəzərə alınasınız, heç kəsi qəpiksiz söylə çıxartmayacaqlar. İndi də gəlib başımızın üstünə kəsir ki, çıxın. Bu küləkdə, yağışda biz hara gedək? Heç bir yer qalmağa yerim yoxdur. Bunlar nəsə bir yaxşı yerdə böyüməlidir ki, gedib səhərdə bizi qorusun. Vətənin qorusun. Şükür ola səbinə.
burada yani yaşayırım, imkan yok deyim, burada yaşayırım. İmkanımız olsa burada insan insanla ve heyvan heyvanlığına burada yaşamaz. Biz burada yaşayırız. Biz de özüm, ben özüm Qasım'ım, yoldaşım da Qasım. Füzuli rayonu. Problemim odur ki, evim yoktu. Gətirib bura yığışmışıq, yoldaşım burada işləyir, özü xəstədir. Burada işləyir, bir də gəlib uçurdular. Biz də ermənilər bu vəziyyətdə qalıblar bizi. Ermənilə Azərbaycanı bizi qalmağın nə fərqi olur ki? Başqa dövlətdən keçməmişik ki, Azərbaycan Azərbaycan vətəndaşı. Və bizə heç kim fikir vermir. Ev uçurdular, başımıza bizdik də, bə kimlikdir, kim baxmalıdır? Prezidentimizdən artıqda xahiş edir ki, buradakı qatqınlara kömək elədiyi kimi bizə də yardım edir. Biz də təmin edirik.